Salam dostlar, hər vaxt xeyir olsun. Demək, bu günlərin də günün ikinci yarısının keçməsinə baxmayaraq 5 ailəni bu günləri biz aparıb sevindirəcəyik. Mən buradan təşəkkürümü bildirirəm Vüsal doktora. Allah can sağlığı versin bu cür dəyərli qardaşlarımıza, bu cür qeyrətli məmurlarımıza. Yəni bu cür məmurlarımız azdır, çox azdır, barmaqla sayılacaq qədər. Cəlilabad rayon mərkəz xəstəxanasının baş həkimi bu günlər onun dəstəyi ilə 5 ailəyə belə deyək ki, müəyyən qismdə ət, daha sonra gündəlik tələbat mallarından pesoxdur, qənddir, müəyyən vərməşil, makaron, un və digər düyü və s. Gündəlik tələbat mallardır. Biz bu günləri 5 imkansız ailəni sevindirəcəyik. Buna görə mən minnətdarlığımı bildirirəm doktora və arzu edirəm ki, vəzifəli və imkanlı şəxslərimiz, bu cür doktorlarımız kimi, bu cür insanlarımız kimi vicdanlı olsun, ədalətli olsun. Və nəzərinizə çatdırmaq istəyirəm ki, istər pandemiya dövründə, istər müharibə dövründə, istər də ki, hal-hazırda qələbə vaxtı, mən Rəşad Əkbəroğlu, mən bu cür təşəbbüslərə davam eləyirəm və eləyəcəm və mənim bu təşəbbüslərimə, mənim bu xeyriyyə işlərimə qoşulan hər bir insana vəzifəsindən, kimliyindən, imkanından asılı olmayaraq hər birinin öz minnətdarlığımı bildirirəm. Biz birlikdə güclüyük. Həqiqətən bu deyim elə belə boş-boşuna deyilmiş deyim deyil. İnsan birlikdə həmrəy olanda hər bir şeyə nail olur və insanlarımızı çətin durumda olan az təminatlı ailələrimizə dəstək olmaq hər birimizin borcudur. Diqqətinizə görə var olun. Demək dostlar, gördüyünüz kimi, bax, mən buradan Yusif qardaşıma da minnətdarlığımı bildirirəm. Pandemiya dövründən, bax, hal-hazırki dövrə qədər ərzaqların paylanmasında, çatdırılmasında bu kişi şəxsən mənim yanımda olub, mənə dəstək olub, kömək olub. O da böyük bir işdir. Mən Yusifə də çox sağ ol deyirəm. Yusif, sağ ol qardaş. Bəli, biz başlayırıq, inşallah, gedək axşam-axşam 5 dənə ailəni sevindirək. Uğurlar dostlar.